Bakıda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan baş idarə etmə, elm, tədris və laboratoriya kompleksi açılıb. Prezident İlham Əliyev açılış mərasimində iştirak edib. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Baba Rızayev görülən işlər barədə dövlət başçısına məlumat verib. Sonra prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin bir qrup əməkdaşı ilə görüşüb, dövlət başçısı görüşdə çıxış edib. Xüsusi karantin rejimi müddətində Rusiyada yaşayan vətəndaşlarımızın ölkəyə geri dönüşü ilə bağlı yaradılan portalda qeydiyyat 23 aprel Moskva vaxtı ilə gecə saat 12-yədək davam edəcək. Xarici İşlər Nazirliyindən verilən məlumatda bildirilir ki, Rusiya ərazisində müvəqqəti olan və ölkəmizə qayıtmaq istəyən vətəndaşlarımız portalda qeydiyyata düşməklə elektron növbə ardıcılığına yazılacaq və beləliklə də onların Azərbaycana geri dönüşü prosesinə köməklik göstəriləcək. Xarici İşlər Nazirliyi bildirir ki, Rusiyadakı vətəndaşların sərhəd keçid məntəqələrində gedib gözləmələrinə heç bir lüzum yoxdur və qeydiyyatdan keçən vətəndaşlara ölkəyə geri qayıtmaları ilə bağlı telefon zəngləri vasitəsilə öncədən məlumat veriləcək. Nazirlik xatırladır ki, ölkəyə qayıdan hər bir vətəndaş karantinə yerləşdiriləcək. Türkiyədə koronavirusla mübarizə çərçivəsində inşasına başlanılan Başakşəhər şəhər xəstəxanası bugün istifadəyə verilib. Prezident Rəcəb Tayyip Erdoğan xəstəxananın açılışını videokonferans vasitəsilə canlı izləyib. Qeyd edək ki, 1 milyon kvadrat metr ərazidə inşa edilən xəstəxana 2682 yataqlı olacaq. Xüsusi ictimai əməkdaşlıq modeli ilə inşa edilən xəstəxananın A və D bloklarında son hazırlıq işləri aparılır. Xəstəxananın əsas binasına 2040 ədəd seismik izolyator yerləşdiriləcək. Bununla da xəstəxana dünyanın ən böyük seismik izolyatorlu binası olacaq. Şəfa ocağının bütün binasının açılış mərasimi bir ay sonra baş tutacaq. İspaniyada ötən sutka 399 nəfər koronavirusun qurbanı olub. Bu barədə İspaniya Səhiyyə Nazirliyi məlumat yayıb. Bununla da ölkədə pandemiyadan həyatını itirənlərin sayı 20852-yə çatıb. Bundan başqa ölkədə daha 4266 nəfərə koronavirus diaqnozu qoyulub. Beləliklə, krallıqda infeksiya qurbanlarının sayı 20210-a çatıb. İranda son sutka ərzində 91 nəfər yeni növ koronavirusdan həyatını itirib. Səhiyyə Nazirliyinin sözcüsü Kianuj Cahanpur bildirib ki, ölkədə koronavirusdan ölənlərin sayı 5209 nəfərə çatıb. İranda son sutka ərzində daha 1294 nəfər koronavirusa yoluxub. Xəstəliyə tutulanların ümumi sayı 83505 nəfərdir. İndiyədək virusa yoluxanlardan 59273 nəfər sağalıb. Hazırda virus daşıyıcısı olan 3389 nəfərin vəziyyəti ağır və ya orta ağırdır. Bu və digər xəbərlər barədə daha ətraflı ATV xəbərin saat 18 və 20:30 buraxılışlarında tanış ola bilərsiniz.